2005-ci ildə AB-nin yarananda bütün Bərdə əhli birləşib Pambıqçının davamçısını dəstəkləməyə başladı. Hərçənd hazırda AB-nin adlanan klubun Pambıqçı ilə heç bir əlaqəsi olmayıb. 2005-2006-cı il mövsümündə birinci dəstədə çıxış edən AB-nin iddialı komanda sayılmırdı və klub rəhbərliyinin əsas hədəfi Bərdədə futbolu yenidən populyarlaşdırmaq idi. Lakin növbəti mövsüm adına Bərdə sözünü əlavə edən Ağyaşıllar gücləndilər və elitaya vəsiqə uğrunda mübarizə apardılar. Planlar baş tutmadı. AB-nin Bərdə play-off yarışlarında 6 komanda arasında 4-cü olmaqla iddiasını azı 1 ili təxirə salmalı oldu. Ancaq həmin ərəfədə Yüksək Liqada İmişli klubu futbolla vidalaşdı. Birinci dəstədə 3-cü olan Göyəzən pulunun olmadığını önə çəkib elitadan imtina etdi və Bərdə azarkeşləri 9 illik fasilədən sonra güclülər dəstəsinin abu havası ilə nəfəs almaq imkanı qazandılar. Amma artıq AB-nin Bərdə adlı bir klub tarixin arxivinə gedib. Elə gördüyünüz bu stadionda artıq belə getsə AB-nin klubu kimi tarixə qovuşacaq. Çünki bir vaxtlar bölgənin ən yaxşı idman meydançalarından sayılan bu stadion indi biganəliyin və baxımsızlığın qurbanına çevrilməkdədir. Demək olar ki, hər kəsin özünün bir hobisi var, hər kəsin özünün bir həvəs göstərdiyi bir sahə var. Yəni, mənim də uzun müddət, yəni 1987-ci ildən burada işlədiyimdən bağlı olaraq, mənim yemək olar ki, həyatım buraya ilə bağlıdır. Yəni, mən uzun ömrümün iş, əmək fəaliyyətimi burada keçirmişəm. Keçirdiyimə görə də bunun bu vəziyyətdə olmağa mənə çox pis təsir edir. Yəni, indi sizə gördünüz, çəkdiniz, gördünüz vəziyyəti. Bu vəziyyət, mən şəxsən özüm-özümdə çox narahatçılıq keçirdirəm ki, bunun ha vaxtsa nəsə bir izadı axır olmalıdır. Xatırladaq ki, bir vaxtlar 5000 azarkeş tutumuna malik olan bu stadionun yararsız vəziyyətdə olması Bərdəli futbol azarkeşlərini də məyus edir. Onlar inanmaq istəyir ki, adiyyatı qurumlar gələcəyin istedadlı futbolçularının yetişməsi naminə bu stadionun əsaslı şəkildə yenidən qurmasına öz dəstəklərini verəcəklər.